Bu şeir şəhid baş leytenant Əlibəyli Şəhriyar Ramiz oğlunun əziz xatirəsinə ithaf olunur. Qarabağ savaşı başlayan zaman silaha sarıldı igid Şəhriyar. O dillərə düşdü bir dastan kimi, tarixdə ad qoydu şəhid Şəhriyar. Qorxmadı, ölümə meydan oxudu, vətən deyib çıxdı səngərə o gün. Canım bu vətənə qurban elədi, o öz xalqı üçün, dövləti üçün. Sıldırım dağlarda ləprin, izin, torpağa həkk olub, daşa həkk olub. Şəhadət zirvəsi sənin ünvanın, səndən bu dünyada bir vətən qalıb. Ucaltdın göylərə sən ad sanını, Qarabağ azaddır sənsiz olsa da. Adınla yaşayır vətən torpağı, hər an xatırlanıb düşürsən yada. Ruhun şad olsun, ey qəhrəman oğul, unutmaz bu millət səni heç zaman. Necə ki yaşayır ruhun səmada, adın da yaşayır qəlblərdə hər an.